Qonağımızla bərabər maraqlı bir mövzunu müzakirə edəcəyik. Söhbət nədən gedir? Təbii ki, 2022-ci ilin astroloji proqnozundan və ümumiyyətlə qarşıya qoyduğumuz hədəflərimiz və ümumilikdə bu il hər bürc üçün necə düşərli olacaqmı və ümumiyyətlə kimlərin ili hesab olunur? Artıq əməkdaşlarımız da bura yığışırlar, çünki hamıya dəvət etdiyimiz qonağımızın fikirləri maraqlı. Qonağımız isə astroloq Səbuhi Rəhimlidir. Səbuhi müəllim, sabahınız xeyir olsun. Xoş gəlmisiniz. Yeni ildə xoş gördük sizi. Bayramlarınız mübarək olsun. Bir daha həm birlik günümüz, həm yeni ilimiz. Və buyurun, işləyirik sizi. Bu il ulduzlar bizə nələr verdədir? Bir ümumən başlayaq, sonra ayrı-ayrı mövzuları toxunarıq. Dəvətin üçün təşəkkür edirəm. Elə keçən ilin bu vaxtı elə burada durmuşdum, danışmışdıq, maraq doğurmuşdu. İndi də çalışarıq nələrə sadiq qalmaq lazımdır. Səbuhi, pələng ili nə vəd verir dünyamıza? İlk öncə belə deyək də, hər ilin bir xarakteristikası var, insanlardan tələbi var. Pələng elə bir, belə deyək, oyun qaydalar var ki, hər kəs öz yerində olmalıdır, bildiyi işlə məşğul olmalıdır. Nə gözəl. Öz yerində olmayanların uzaqlaşdığını görəcək, cəzalandırıldığını hətta görəcək. Pələng bunu istəyir yəni. Təbii ki, onun qaydaları elədir. Nəzərə alsaq ki, güclü xarakterdir. Güclü xarakterdir. Ümumiyyətlə, məsələn, öz haqqını bilməyən, öz işinə belə təmbəlcəsinə yanaşan adamları xoşlamır da atır qırağa. Yəni, həyatın dibinə atır. İndi bəzi adamlar bəlkə ondan pis başa düşər, amma doğrudan da həyat nədir? Mübarizədir. Söhbət təkcə silahlı mübarizədən getmir, öz biliyinlə, bacarığınla. İstedadınla, ruhunla. Hədəfini tutub, o hədəfə doğru can atan, hünərlə gedən adamların yolu açıq olacaq. Yəni, bu, ümumi hər kəsə aid olan bir tendensiyadır. Deviz də belədir, haqlısansa getir əli. Əlində də argumentin varsa, əlində də, nə bilim, bir ispatların varsa getir əli. Haqqını tələb elə, nə bilim, o istədiyin hədəfə çat. Belə, yəni, güclü adamların elidir, belə deyək. Özünü güclü sayan, özünün potensialı. İç potensialını üzə çıxaran insanlar üçün il rahat keçir. Səbuhi müəllim, daha da konkretləşdirsək, pələng ilində daha çox hansı bürclər şanslıdır? Bax, bu sualın cavabını eşitək sizdən. Birisi də o, əsl astrologiyada, elmi astrologiyada, birisi də ona da çoxlu şov, biraz bayağılıq, hətta xurafatçılıq qatırlar. Düşərli, düşərsiz deyilən bir şey yoxdur. Sadəcə, bir uğurlu zaman kəsimi var. O uğurlu zaman kəsimində insanın üzərə düşən öhdəliklər var. Öhdəliyi insan özü eləyir. Fürsətləri dəyərləndirməlidir, belə deyim. Təbii ki, belə deyək də, astrologiya, mən həmişə deyirəm, yol nişanı kimidir. Harada sərt döngə var, harada tutaq ki, yeməkxana var, benzin doldurma yeri var. Amma maşını astrologiya sürmür. Yəni, maşını insanı özü sürür. Əgər hava soyuqdursa, astrologiya deyir. Amma qalın geyinib geyinməmək insanın özündən asılıdır. İndi ona görə ilk öncə onu dedim ki, pələngin insandan istədiyi budur. Amma məsələn, Çin astrologiyasında, çünki biz Çin təqviminə əsasən bu elmi marifləndirmiş ilə məşğuluq, orada göstərir ki, ilin aparıcı planeti Marsdır. Mars da sərt planetdir yeri gəlmişkən, pələngi lap dəstək verəndir. Və Marsın da himayəsində iki bürç var, qoç və əqrəb. Yəni, mən də qoç kimi eləyəm gərək. Mən əqrəb kimi sakitəm, hələ ki. Yəni, qoç və əqrəb əsas aparıcı figür, yəni məsuliyyəti də çox olur. Elə bil, bir orduya komandan qoyurlar. Təkcə o şöhrət deyil ki, o məhsuliyyət dağıraşır. Çox adam ancaq şöhrət tərəfin fikirləşir, o bir tərəfin fikirləşməyən ucuzur yerində. Doğru deyir. Sonra deyilər, məmilin mənə düşmədi. Yəni, səni komandan seçiflərsə, demək ki, o məhsuliyyəti də özündən aparır. Pis eləməlisən. Və bu qoç od ünsürüdür, əqrəb su ünsürü. Bu da ona dəlalət edir ki, həm də digər od ünsürülər, yəni şir oxatan və su ünsürlər, xərçəng balıqlar, onlara da bir az həmişə ifadə tapa bilmirəm deyə onu deyirəm ki, elə bir öz meydanında oynayan idmançı necə enerjili olur, həm torpaqdan enerji olur, həm mühitdən. Bax, bir qədər elə olacaq. Çox doğru deyirsiniz. Yəni, bax, təxminən bax, belə. Bir də Çin qaraskopunda illərin də o dostluq üçbucağı deyilən bir anlayışı var. Ona əsaslansa, pələngin də dostları at və itirlər. Yəni, bu üçü birlikdə elə bil daha şanslı sayılır. Nə gözəl. Onda gəlin qısaca olaraq bütün bürclərlə bağlı astroloji proqnozu, bu 2022-ci il üçün nəzərdə tutulan proqnozu. Proqnoz deyəndə gəlin belə deyək də, tutaq ki,
Qoç çılğındır, son sözü əvvəldə deyir. Cət reaksiya verəndir. Bəzən mahiyyətinə varmadan reaksiya bildirəndir. Bunu pələngin himayəsində biraz arxa fona açsa il yaxşı olacaq. Yəni kodları deyək də, uzun uzadı cümlələr falan deməyək. Buğa bir cür təmkinlidir, amma bəzi öz sirrlərini saxlayır. Özü deməsə onun sirrini heç kim bilə bilməz. Amma biraz ünsiyyətçil olsa daha yaxşı. Çox qapanma, çox belə gizlişlər çevirməsin. Sirrlərini açsa demirəm bütün sirrlərini, amma hər halda ünsiyyət, öz o iç qapılanı, könül qapılanı insanlar açsın ki, çünki müəmmalı, qara qabaq, qapalı adama insan yapışmaq bazar, istəmir. Dostluğu pozar. Yapışmaq istəmir, istəyir ünsiyyət olsun, desin gülsün. Sonra Əkizlər Bürcü. Aha. Əkizlər Bürcündə bir şey deyirəm, iki nəfərdir. Onun birinin əlində ox var, birinin əlində arfa. Oxla müharibəyə gedirlər, arfa ilə də məhəbbət görüşlərini. Onun yerini səhv salmasa, ilin uğurun qazanacaq. Yəni, tərsinə eləməsin, o ikililik belə. Xərçəngin, həmişə deyirəm, balaca bir dünyası var. Nə özü oradan çıxır, nə başqalarını ora bıraxır. Çox, özdə onun bəxtindən planeti də yoxdur. Yəni, büşdü ki, ay idarə eləyir. Ərazisi də göy sferasında, 12 bürc arasında ən balaca əraziyə malikdir. Çox balacadır. Bəlkə də ona görə ola belə qlobal şeylərə çox girişmir. O deyir, evə get, işə gəl, belə. Amma o qapalı dünyadan çıxsınlar ki, başqalarını da dəvət etsinlər, görsün ki, dünyada oradan gözəl. Həyatın gözəlliklərini görsünlər. Məsələn, qoçlar, xanım təhsilçilər təzadları sevir, rəngarəngliyi sevir, paralel olaraq 5-6 işinə məşğul olur. Amma xərçəng bəsit bir həyat, bəlkə də ona o cür rahatdır, hər kəsin öz xarakteri. Amma biraz qaynayıb qarışsa yaxşıdır. Çox doğru. Şir bürcü liderdir, pələngədə yaxındır, yəni bu il pələngdən şir eyni cinsli deyək, ona görə özünü rahat hiss eləyəcək, amma biraz insanlara yuxarıdan aşağı baxmamalıdır. Yəni bərabər baxmalıdır, biraz onlardan suyu istifadə etmək olmaz. Yəni onsuz da o, belə deyim də, güclü xarakteri var, amma bir balaca insanların eyni bərabər olsa yaxşıdır, heç olmasa arada bir, görsünlər ki, bu da bizim yanımızda imiş kimi. Qız bürcü bu il daha çox münasibətlər sistemini tənzimləməlidir, biraz o iki bürç var, gileylənən bürç, daima gileylənir. Bax, onlardan biri də qız bürcüdür. O giləyi də açsın qıra. Çünki giləyləməklə problem həll olmur. Digər giləylənən hansıydı? Balıqlar. Balıqlar. Düzdür, balıqlar. Giləylənən bürcdür. O giləyi qıra qoysa, çünki bu il onlara uzun müddət alınmayan münasibətlər sistemini qaydasına salmaq tələb olunur. Yəni, ətrafındakılar artıq onu başa düşməyə başlamalıdır. Onun üçün özü hərəkət eləməlidir. Tərəzi bürcü romantik bürç deyirlər, amma bu ilə romantikanı atacaq bir qırağa, o xəyallar dünyasından düşüb reallıqla rastlaşacaq. Düzdür, o reallığı bəzən insana acı gəlir, depresiya verir, amma bu mərhələdən keçməlidir. Çünki reallıq bəzən heç də həmişə şirin olmur ki. Əqrəb bürcü dedim, ilin aparıcı bürçlərindən biridir. Məsələn, həm də bu il ona dalaşqan deyirlər, hissli deyirlər, amma bu il onu heç kim görməyəcək. Oxatanda? Yox. Əqrəbdə, hələ əqrəbdəyib. Əqrəb çünki bu il çox sakit olacaq, artıq bu reaksiyadan çox müşahidə və düşüncələrində reforma aparacaq, redaktorlar edəcək, dəyişkən bir əqrəb görəcəksiniz. Oxatan bürcü daha çox biznesdə, maliyyə qazanmaqda yaxşı var. Münasibətləri biraz arxa fonu atacaq. Çünki üç bürç var ki, pul qazanmağın yolunu hamıdan yaxşı bilir, 11-i də oxatandır. Yəni, bəzən biz də bilirik pulu necə qazanmaq olar, amma onu tətbiq eləyəndə çətinliyimiz olur. Həyata keçir, praktiki cəhətdən eləyə bilmirik. Nəzəri cəhətdən bilirik ki, bunu eləsəm, pul qazanarıq. Oğlaq bürcü bu il... Daha yaxın əyləşin oğlaqlar. Oğlaq bürcü bu il daha çox ailəyə, xüsusən də az yaşlılar varsa himayəsində onlara özlərini həsr eləməlidir. Çünki onların ən rahat aldığı enerji o sevdiklər doğmalarından olacaq. Yəni, iş güc onsuz da var, onlar bilir. Amma daha çox o doğmalarından, qan qohumlarından, ürək bağladığı, sirdaş olduğu, həmdəm olduğu insanlardan enerji alacaqlar. Yəni, bu istiqamətə köklənsinə. Biz siz uzun desəm, gələk 2 saat vaxt gedir. Ona görə əsas iştirikləri deyirəm. Əsas məqamlara toxunursunuz. Sonra dolça, mən su tökən deyirəm. Çünki dolça balaca bir qabıdır, amma su tökən adamdır. Yəni, əşyadan adama çevirmişəm. Su tökən bürcü
bu il təzadlı bir dönem yaşayacak. Tutaq ki, bir ay her şey yaxşı olacak, iki ay. Eğer o bir ayda müəyyən səhvlər buraxıbsa, dərhal onun cavabını, cəzasını görəcək. Yəni, savab eləsə, savabını görəcək. O, bir söz var, deyir, enerji itmir, özümüzə qayıdır. Yəni, təsir əks təsirə bərabər. Yəni, müsbət verdikcə müsbət alacaq, mənfi verdikcə yox. Nə tökərsən aşına, o da çıxar qarşına. Bir də o dolça bürcünə, su tökən bürcünə tövsiyə edirəm ki, nə vaxtsa keçmişdə olan nələrə silişib qalmasınlar. Onlar da mən şəxsən tanıdım. Artıq 2022-ci ildir dolça. Çünki gedir, tutaq ki, 5 il qabaq nəsə olub gedib orada işələnib, bütün enerji oraya gedir, sabahsı günü artıq onun enerjisi qalmır, gücü qalmır. Və nəhayət sonuncu bürcümüz balıqlar bürcü, bayaq dedim o deyəngənlərdən biridir. Bu ilə olan deyəngənliyi də arxa fona keçəcək. Bir dənə çalışsınlar ki, tutaq ki, istehsalatda başqa yerdə xəsarət almasa, özləri tutaq ki, adi çay süzəndəli yandırmaq kimi halları nəzər almasaq, il ən yaxşı ili başa vuranlardan biri olacaq. Və sonda da ənənəm uyğun sözümü deyim ki, unutmayaq ki, Tanrı da ulduzlardan daha yüksəkdə durur. Əlbəttə, əslində ən önəmli məqamlardan biri qarşıya qoyduğumuz məqsədlərdir və ümumiyyətlə həyatdan nə istədiyimizdir. Bunu düzgün seçə bilsək, düzgün yolu özümüz üçün tətbiq edə bilsək, uğur hər zaman yanımızda olacaq. Çox doğru deyirsiniz. Biz sizə təşəkkür edirik, Səbun müəllim. Bu səhər gəldik. Tamaşaçılarımıza bax, bayaqdan baxırıq. Bütün hamısı diqqət kəsilib, bütün əməkdaşlarımız burada. İndi təsəvvür edin, evlərdə nələr yaşanır. Bir istiqamət verdi. Çox sağ olun, minnətdarıq sizə. Təbii ki, hər şey ulu Tanrının əlindədir, bir də insanın əlindədir. Bu fikirlərə, o dediyiniz yol nişanələrinə istiqamət veririk. Amma həyatı dəyişmək öz əlimizdədir. Bəli, bəli. Çox doğru. Çox sağ olun, Səbun. Minnətdarıq. Təşəkkür edirəm.